Samirə, axşamınız xeyir. Ukrayna-Rusiya müharibəsi davam edir. Hazırda ölkənin 5 vilayətində Rusiya hərbi birləşmələrinin mövqeləri var. Təmas xətlərində döyüşlər gedir. Bugün cəbhə bölgələrindən xəbərləri Müdafiə Nazirliyinə bağlı Stratkom portalı paylaşdı. İnteraktiv döyüş xəritəsinə əsasən paylaşılan məlumatlarda bildirilir ki, Ukrayna cəbhəsi Donbasdakı mövqeləri qorumaqdadır. Rusiya ordusunun Donetsk vilayətini ələ keçirmək istiqamətində hücumları var. Bu hücumlara müqavimət göstərilir. Xarkov və Zaporojyedəki təmas xətlərində də xüsusi bir dəyişiklik müşahidə edilməyib. Tərəflər mövqelərini qoruyublar. Cənub cəbhə xəttinin Xerson istiqamətində isə hərəkətli saatlar yaşanır. Silahlı qüvvələr qərargahı Cənub komandanlığı bildirir ki, Ukrayna artilleriyası tərəfindən Xerson istiqamətində əməliyyatlar davam etdirilir. Gün ərzində gedən döyüşlərdə 180-ə yaxın Rusiyalı hərbçinin öldürüldüyü, xeyli sayda hərbi texnika və döyüş maşınının da sıradan çıxarıldığı xəbəri var. Rusiya ordusu tərəfindən uzaq məsafədən raket atışları da qeydə alındı. Xarkova atılan qanadlı raketlər havada zərərsizləşdirildi. Mikolayevdə isə partlayışlar var. Əsasən mülki obyektlərin dağıntısı qeydə alındı. Kiyev vilayətində isə hərbi vəziyyət nəzarət altındadır. Hökumət hərbi əməliyyatlarla paralel ölkənin beynəlxalq İqtisadi əlaqələrini, ticarət əlaqələrini də dirçətməyə çalışır. Bugün ilk dəfə müharibə başlayandan bəri Ukraynaya məxsus ticarət gəmisi beynəlxalq sulara çıxa bildi. Dünən Türkiyə və BMT-nin müşayiəti altında Odessa limanından İstanbula doğru yola çıxan taxıl yüklü gəmi bu səhər İstanbul sahillərinə çatdı. Yolda hər hansı bir insident baş vermədi. Gəmi İstanbuldakı nəzarət yoxlama məntəqəsindən də uğurla keçdi. Hər hansı bir qanun pozuntusu qeydə alınmadığı üçün Türkiyə tərəfi gəminin Bosfor boğazı üzərindən beynəlxalq sulara çıxmasına icazə verdi. Daha sonra Türkiyə tərəfindən gələn məlumatda bildirildi ki, proses tam uğurla icra edildi və yaxın günlərdə Ukraynanın liman şəhərlərinin və gəmilərinin sayı artırılacaq. Bu, şübhəsiz, rəsmi Kiyev tərəfindən də rəğbətlə qarşılandı. Çünki taxıl, günəbaxan və bitki yağlarının beynəlxalq ticarəti Ukrayna dövləti üçün ayda 1 milyard dollar gəlir deməkdir. Samirə, buyurun.